Saxta spirtli içkilər hazırlayan Beluga Tahir və mütəşəkkil dəstəsi ifşa edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Baş mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə birgə gizli sexlərdə saxta spirtli içkilər hazırlayaraq satış şəbəkəsi quran mütəşəkkil cinayətkar dəstəyə qarşı xüsusi əməliyyat tədbiri keçirilib. Tədbir nəticəsində müəyyən olunub ki, Beluga Tahir ləqəbi ilə tanınan Tahir Həziyevin başçılıq etdiyi mütəşəkkil cinayətkar dəstə bir müddətdir ki, Bakı şəhərində müxtəlif ünvanlarda yerləşən gizli sexlərdə Rusiya istehsalı olan Beluga, Stoliçnaya, Nemirov, Ruski standart araqlarının, Jack Daniels, Chivas viskilərinin, Omega, Patron tekilalarının və s. spirtli içkilərin saxtalarını hazırlayaraq, üzərinə saxta aksiz markaları vurmaqla müxtəlif yaşı obyektlərində və şərab evlərində satışını təşkil edir. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.